Qurban Məmmədov, bilmirəm bilirsiniz yoxsa bilmirsiniz, Vasif Talıbovu məhd etdi, təriflədi. Və Qurban Məmmədov məni efirə dəvət elədi. Mən Qurban Məmmədovla bağlı bir status yazdım. Nə idi status? Mən dedim ki, tam məsuliyyəti ilə deyirəm ki, Qurban Məmmədov, necə deyərlər, hakimiyyətə işləyir. Hakimiyyətin konkret bir qalanının maraqlarını müdafiə edir. Və buna cavab olaraq Qurban Məmmədov məni efirə dəvət elədi. Mən Qurban Məmmədova sual verdim. Sizin bu günə qədər Vasif Talıbovla bağlı hər hansı bir yazınız olubmu? Hər hansı bir tənqidiniz, onun cinayət işlərini ortaya çıxardan bir yazınız, bir çıxışınız olubmu? Gecə gündüz Heydər Əliyevi, İlham Əliyevi söyürsünüz. Və bu gün də biz Azərbaycanda klanlar arasında gedən mübarizədən xəbərimiz var. Ki, Paşayevlər klanı məhz Naxçıvan klanını əzməyə çalışır. Maliyyə resursları hamısı Paşayevlər klanının əlindədir. Təhsil Paşayevlər klanının əlindədir. Və bunları əzməyə çalışır. Naxçıvan klanını əzməyə çalışır. Biz bunu bilirik. Sizin bugünə qədər var mı belə bir çıxışınız? Çıxmışsınız həmin çıxışda məhz Naxçıvan, belə deyim, kralı Vasif Talıbovu tənqid edirsiniz və ya onun cinayət əməllərini atırsınız ortalığa. İkinci sual, siz Azərbaycanda olanda deyirsiniz ki, mən belə mübarizə aparmışam, elə mübarizə aparmışam. Sizin Vasif Talıbova təşəkkür edən, onu tərifləyən yazınız var mətbuatda. Ona nə cavab verərsiniz? Sonra adam mənim üzümə yalan danışdı. Mənim ona demədiyim bir sözü, yəni yalan danışdı deyəndə mən bunu özümdən demirəm. Əgər həmin videoya baxmış olsanız, əgər videonu yığışdırmayıbsa ekrandan, həmin videoya baxmış olsanız, həmin videoda başlayanda deyir ki, söhbət Rəsul Mursalovdan gedirdi. Özü deyir ki, mənim oğlum Rəsul Mursalovu tanıyırdı. Və bilirdi Rəsul Mursalov necə adamdır. Bundan sonra mənə qayıtdı dedi ki, bəs sən mənə zəng elədin, sən mənə dedin ki, Rəsul belədir, elədir falan da dedim, axı özünüz bayaq dediniz ki, mənim oğlum onu tanıyırdı. Özü də mənə o vaxtı bunu dedi, mənim oğlum onu tanıyır, bəs belədir, elədir falan da. Və mən buna deyəndə ki, bəs siz yalan danışmağı həcidə öyrənmisiniz, dərhal bu sözdən istifadə elədi, digər suallara cavab verməyə o qədər də tələsmədi. Müəyyən açıqlamalar verməyə çalışdı, amma çox gülünc göründü həmin açıqlamalar. Ki, mən güya Vasif Talıbovu ona görə tərifləmişəm ki, o Naxçıvanda hər hansı bir kreditlə bağlı nəsə eləyib, falan təsəvvür edin. Bu insan on minlərlə Naxçıvanlıya qan uddurur, kreditlə bağlı nəsə eləyib, Qurban Məmmədov bunu tərifləyir. O vəziyyətin çətin olduğunu başa düşdü, bu sözdən istifadə edərək məni uzaqlaşdırdı efirdən. Mən ikinci dəfə zəng etməyə çalışdım, mənə qoşmadım. Ona görə zaman yetişdi və Qurban Məmmədov çox kobud səhvlər buraxdı yenidən. Mən ona görə dəvət elədim Qurban Məmmədov efirə ki, gəlsin və mən onun agent olduğunu bütün Azərbaycana sübut edeyim. Əgər gəlsə. Rusiyada yaşayan Azərbaycanlılara da mənim sözüm. Orada Azərbaycanlılar arasında biraz fərqli qanunlar var, onu mən bilirəm. Və onların öz qanunlarına uyğun olaraq onlara bir sual vermək istəyirəm. Sizcə, bir insanın əlində sübut olmadan, fakt olmadan, məhbusa gedən pula barmaq uzadırsa, o insan kim olur sizcə? Bir daha sualı təkrarlayıram. Mən bir dəfə göstərmişdim. Həmin adamın, məsələn, Qurban Məmmədovun, məhz mən yayımda bir dəfə göstərmişdim ki, hesabatla bağlı. Bəziləri bilmir, deyim mən necə başladı bu proseslər. Və sizə bir şey də deyim, bir şey də düşünmək üçün mən sizə deyirəm. Bugünə qədər Qurban Məmmədovun dəstək verib içinə zibil qoymadığı bir proses olubmu? Adam qum saatında dəstək verdi, sonra qarşı çıxdı, alternativ yaratmaq istədi, işıqları söndürün. Adam məndə var amma dəstək verdi. Sonra dəhşətli bir böhtan attı bizə ki, biz pul yeyirik. Neydi bunun argumenti? Nurlan Niyazi maşın sürür. Nurlan Niyazi'nin sürdüyü maşın 2000 avrodur qiyməti. Avropada sən əgər işləmirsənsə, bir aya dövlət sənə 1800 avro pul verir. Əgər işləmirsənsə, hər ay. Nurlan Niyazi'nin sürdüyü maşının qiyməti 2000 avroydu. Dedim, mən şübhələnirəm ki,
Bəs mən iddia edirəm ki, onlar siyasi məhbuslara gedən pula əl atırlar. Niyə bunu dedi? Çünki insanlar pul verməsinlər, dəstək olmasınlar. Siyasi məhbusa, ümumiyyətlə məhbusa gedən pula barmaq uzatmaq bilirsiniz nə deməkdir? Elvin İsayevə sual verin. Məhbusa gedən pula barmaq uzadana nə deyirlər? Adam iddia ortaya qoydu ki, bunlar məhbusa gedən pulu yeyirlər. Kimsə bununla bağlı bir sübut tələb etdi mi? Niyə bunu dedi? Çünki bunu məhv etmək istəyirdi Qurban Məmmədov. Qurban Məmmədov Orduxan Teymurxanın və Tural Sadıqlının ortaya qoyduğu həmrəlli saatına dəstək verdi. Niyə dəstək verdi? Məhv etmək üçün. Onun videoları yadınızdadır. Hey, filan rayon qoşuldu. O rayon qoşuldu, bu rayon qoşuldu, ora qoşuldu, wow, nə bilim, Axtafa, Cəlləbad, hey, hamı qoşulur, yadınızdadır həmin videolar. Nə oldu sonrası? Məhv etdi onu. Qurban Məmmədov Azərbaycanda yaradılan xalq hərəkatının içinə girdi. Nə oldu hərəkatın içi? Zibil qoydu hərəkatın içinə. Qurban Məmmədov Avropada inqilabın içinə girdi. Nə oldu bu inqilabın axırı? Zibil qoydu bu inqilabın içinə. Adamın bugünə qədər, sona qədər dəstəklədiyi bir aksiyanı görmüsünüzmü? Və xahiş edirəm sizdən, Elvin İsayevə sual verin. Çünki oranın qanunları fərqlidir. Ona sual verin ki, bax, bu adam belə bir iddia ortaya qoydu. Dedi ki, bunlar siyasi məhbuslara gedən pulu yeyirlər. Belə bir iddia ortaya qoydu ki, bu insanlara pul getməsin. Təsəvvür edin, 21 siyasi məhbus ailəsinə biz gecə-gündüz çalışıb dəstək olmağa çalışırıq, dırnaqlarımızla döymədiyimiz qapılar qalmır. Bəzən hətta olur ki, yalvarmağa qədər gedirik ki, biz bu institutu qoruyub saxlayaq, insanlar təşkilatlansınlar. Bugün Amerikada yaşayan bir gəncimiz, adını mən çəkmək istəmirəm, özü bir aksiya başladı, mən də varamdan bağlı, 480 avroya yaxın pul göndərdi. Kanada'da yaşayan bir qrup Azərbaycanlı artıq bir neçə siyasi məhbus ailəsini nəzarətə götürüblər, hər ay onlara pul verirlər. Təşkilatlanmanın buynuzu olmur ki, dostlar. Xalqın birliyini yaratmaq bu cürdür. Hey, pul göndərin, pul göndərin, mən kanal açıram, hey, pul göndərin deməklə birlik yaratmaq olmur. Dedin ki, bu insanlar pul yeyirlər. Var mı əlində belə bir faktın, belə bir sübutun? İddia edirsənsə, çağır məni, gəl çıxaq, sübut etməyə çalış. Necə ki, mən səni çağırıram, sən agentsən, gəl çıx efirə, mən sənə sübut etməyə çalışım ki, sən agentsən. Sən dedin ki, mən bunlardan hesabat istədim, bunlar mənə qarşı belə etdilər. Bax, yalan danışan şərəfsizdir. Sən bizdən hesabat istədin, biz sənə hesabat göndərdik. Məndən soruşdunuz ki, hesabatı necə verirsiniz? Mən bunun skrinini sizə göndərdim, göstərdim dostlar keçən yayımlarda. Məndən soruşdunuz ki, hesabatı necə verirsiniz Qurban Məmmədov? Mən sizə göndərdim ki, bax, hesabatı belə veririk Qurban Məmmədov. Dediniz ki, əla. Soruşun dostlar Elvin İsayevdən. Soruşun ki, o ədalətin mi yanındadır, yoxsa şəxsin mi yanındadır? Digərlərindən soruşun. Qurban Məmmədovu dəstəkləyən insanlardan soruşun ki, onlar ədalətin mi yanındadırlar, yoxsa şəxsin mi yanındadırlar, Qurban Məmmədovun yanındadırlar. Yalnız ədalətin yanında olan insanlar hər zaman alınılca olur. Bir çoxlarınız Qurban Məmmədov mənə qarşı hücuma keçəndə, sizlər də Qurban Məmmədova qoşulub mənə qarşı hücuma keçdiniz. Belə şeylər müvəqqətidir. Əgər sənin vicdanın təmizdirsə, alnın açıqdırsa, belə şeylər boş şeylərdir. Çünki sular durulduqca hər şey yerinə düşür. Əgər Qurban Məmmədov əməlində təmiz olsaydı, bugün Qurban Məmmədov çıxıb məmnuniyyətlə debat edərdi, məni susturardı. Məni debata çağırdı, mən çıxdım debata. Çoxunu debata çağırıb, çoxu da çıxmayıb, qaçıb. Məni çağırdı, mən çıxdım debata. 2 dənə sual verdim, 2 dənə sual. Dedim, bugünə qədər Vasif Talıbovla bağlı bir tənqidiniz olubmu? Adam şoka düşdü bu sualdan, çünki bu sualı gözləmirdi. Yazın Google-da, Qurban Məmmədov, Vasif Talıbov. Google-da yazın, həmin Qurban Məmmədovun, Vasif Talıbovun şəninə etdiyi təriflər çıxacaq.
Və ondan sonra üçün görün, əksi varmı? Yəni, Vasif Talıbovun cinayət əməllərini ortaya qoyan bir faktlar, bir ifşalar, nə bilim, bunları edirmi? Qurban Məmmədovun məqsədi sizləri xoşbəxt etmək deyil. Bir klanı digər klanla dəyişməkdir. Bu da onun məqsədi. Belə insanlar olacaq, belə insanlar var, belə insanlar olub və ona pul göndərən insanlara mənim yazdığım gəlir. O pulu siz siyasi məhbus ailələrinə verə bilərdiniz. Qurban Məmmədova yox.